Hər vaxtınız xeyir olsun. APA TV-dəsiz ekstra müsahibədə bu dəfəki qonağımız Paris 2024 yay Paralimpiya oyunlarının qızıl medal mükafatçısı, şöhrət ordenli Lamiyə Vəliyevadır. Paris 2024 yay Olimpiya oyunlarında, Paralimpiya oyunlarında qızıl medal qazandınız. Əvvəlcə istərdim ki, o təəssüratlarını bölüşəsiniz APA TV izləyiciləri ilə. Mən çox sevinirəm ki, bundan öncə də Tokyo 2020 Paralimpiya oyunlarında bir qızıl, bir gümüş medalla qayıtmışdım. Fəxr edirəm ki, bu nəticəni təkrarlaya bildim. Ümumilikdə çox xoşbəxtəm və İnanıram ki, gələcəyə doğru böyük-böyük nailiyyətlər də olacaq. Buna doğru çalışacağam. Lamiyə xanım, siz həm də şöhrət ordeninə layiq görüldünüz. Bax, o xəbəri eşidəndə hansı hissləri keçirdiniz? Bu çox möhtəşəm bir hissdir. Mən çox sevinirəm ki, mənə bu ordeni layiq görüldü və mən buradan öz adımdan Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyev və birinci xanım, Mehriban xanım Əliyevaya öz təşəkkürümü bildirirəm ki, mənə bu cürə bir ordenə layiq görüldü. Bu, çox fəxr edici bir hissdir. Lamiyə xanım, siz necə oldu ki, para-atlet olmaq qərarına gəldiniz? Yəni, ən böyük dəstəkçiniz kimdir? Ümumiyyətlə, mən yüngül atletik idman növünə gələndə mənim gözlərimdə zəifliyi var idi və bunu mənim müəllimim, şəxsi müəllimim, indi də mənim müəllimimdir, Tofiq Əliyev görmüşdü və o mənə söyləmişdi ki, inşallah səni Paralimpiya oyunlarına hazırlaşdıracaq, orada çempion olacaqsan, o da belə oldu. Amma ümumilikdə idmana mənim babam, rəhmətli babam gətirib, digər idman növündən başladım, amma bəzi müəyyən səbəblərə görə yüngül atletika idman növünə keçdim. Bu sahədə kumiriniz kimdir? Kimdən ilham alırsınız? Ən çox bu sahədə qadınlardan Amerikalı Shakeri Richardson var, ondan çox ilham alıram. Amma ümumilikdə bu idman növündən qıraq bir əfsanəvi idmançı olub, o da Bruce Lee-dir. Mən onun uşaqlıqdan necə deyərlər, çox sevirəm və onun fəlsəfəsi ilə ümumiyyətlə həyata baxıram. O da mənim atamdan gəlib. Azərbaycanı xarici ölkələrdə təmsil etmək, üç rəngli dövlət bayrağımızı dalğalandırmaq ucalarda şərəfli və qürurlu bir hissdir. Amma bunun fonunda da yorulduğunuz məqamlar olubmu? Əlbəttə, bütün idmançılarda olur bu, yorğunluqlar olur, amma ki, bizim bir məqsədimiz var ki, vətənimizi layiqincə təmsil eləmək bir Azərbaycan vətəndaşı olaraq və mən buna görə əldən gələni nə bacarıramsa onu edəcəm ki, həmişə öz vətənimi layiqincə təmsil edə bilim. Mən çox sevinirəm ki, mənə Azərbaycan xalqı dəstək olur, çox sağ olun. Ümumiyyətlə, Azərbaycan xalqına çox minnətdaram, mənə diqqət göstərdiyinizə görə, məni gördüyünüzə görə mən çox sevinirəm ki, mən də başqa insanlara məhdudiyyət qoymuram ki, onlar o məhdudiyyəti hiss eləsinlər və çox sevinirəm ki, mən nümunə kimi görülürəm. İdmançı kimi həyatdakı ən böyük arzunuz nədir? Ən böyük arzum odur ki, inanılmaz nəticələr göstərmək və ümumiyyətlə, həmişə Azərbaycan xalqını layiqincə təmsil eləmək və ümidvaram ki, daha-daha yaxşı nəticələr əldə edə bilərəm. Qızıl medalların sayına görə ölkədə birincisiz Paralimpiya oyunlarında. Bu necə bir hissdir? Yəni, bu birinciliyi qoruyub saxlamaq üçün necə mübarizə aparırsınız? Ümumiyyətlə, həyatda qələbələri bu qorumaq üçün lazımdır əzmkarlıq göstərmək, lazımdır disiplin göstərmək və həmişə məqsədə doğru getmək və çalışmaq lazımdır. Heç bir vaxt özümə limit qoymaq olmaz, çünki həmişə daha da yaxşı ola bilərsən bu həyatda. Tokyo Olimpiadasında qızıl medal qazandınız. İnanırdınızmı ki, Paris yay Olimpiya oyunlarında da qızıl medal qazanacaqsınız. Yəni, o inam var idi mi içinizdə? Əlbəttə, inam var idi və bu məqsədə doğru mən çalışırdım. Çox sevinirəm ki, mən bunu doğrultdum və çox çalışırdım ki, ümumiyyətlə, Tokyodakı nəticəni ən azından təkrarlaya bilim və buna görə çox sevinirəm. Və son sualımız, özünüzün davamçısı kimi, kimi görürsünüz? Hal-hazırda onu tam dəqiq deyə bilmərəm, bunu vaxt zaman göstərər. Amma onu bilirəm ki, mən çox sevinirəm ki, digər idmançılara da stimul verirəm ki, onlar da
bu dərəcəyə çata bilsinlər. Və APA TV izləyicilərinə nə deyə bilərsiniz? Deyə bilərəm ki, çox sağ olun ki, izləyirsiniz məni, çox sağ olun ki, dəstək olursunuz. Ümumiyyətlə minnətdaram. Çox sağ olun. Ekstra müsahibədə idiniz. Bir daha xatırladaq ki, qonağımız Paris 2024 Yay Paralimpiya oyunlarının qızıl medalçısı Lamiyə Vəliyev idi. Gözünüz APA televiziyasında olsun.